Yeni bir günlük vloguma hoş gelmişsiniz. Bugün ayın 26 dekabr. Bugün ailənin bağçada sonuncu və ilin sonuncu bayramıydı ki, yeni il bayramı keçirdilər və biz təbii ki, həmişə olduğu kimi gecikirdik. Kaç ayla kaç? Ali! Gözlə, gözlə. Ayla gözlə. Наконец светит. Давайте позовем их нам помочь. Звездочки светлые, ясные, прекрасные. Хорошую заводите, Снегурочку к нам приведите. Getdik, çatdıq, şəndə bayram keçdi, yola verdik, gəldik, amma ailə qalmadı, evə qayıtdı bizdən. Familin isə dünən çəkmişdim. Dişi çox ağrıydı və o həddə gəlib ki, bir azca artıq şişib. Bilirəm, meymunu xoşlayıram. Famil bugün dərsə getməyib, çünki diş ağrıyı, dişi şişib. Həkimə gedirik, amma bilmirik, çəkəcək, yoxsa müalicə eləyəcək. Dekabr ayının sonunda mı bir damcı da olsun yerdə qar yoxdur. Rekorddur çünki birinci dəfədir belə qış ayını görürəm ki, dekabr ayında havalar çox isti keçib. Hətta dünən müsbət 8 dərəcə idi. İçəridə familin dişinə iynə vurdular. 10 dəqiqə dedilər, koridorda gözləyək, dişi keysin. Ondan sonra çəkəcəklər. Ağrıdı ürəyim. Çox. Şişir ağrı. Qonuşsan, bir dəfə də dişi verəmişlər, ağzım belə qalmışdı. Yadınadır. Başın güzəllənir. Dişini çəkdirdik, hələ də dişi şiş olduğuna görə yerinə soyuq dəyməsin deyə, yəni hər ehtimala qarşı famil də məktəbə getmir, yəqin ki, həftə sonuna kimi getməyəcək, çünki şişi hələ də qalır. Ona görə də sadəcə uşaqlar artıq yeni ildən sonra, yəni bayramdan sonra 11-i bağçaya məktəbə gedəcəklər ki, qalan bu müddət ərzində evdə olacaqlar. Çöldəki işlərimizi də həll elədiyimizə görə, bayramı da yola verdiyimizə görə artıq sıra gəldi evdəki işlərə. Bugün mətbəxtdə işim çoxdur. Ona görə də vaxt itirmədən işlərimi görmək istəyirəm ki, həm hava qaralmamış çəkim qutarım, həm də ki, günortaya çatdıra bilim. Belə iki bayat çörəyim var ki, o xırda-xırda doğrayıb, xovqada qurudacam ki, suxar formasın. Uşaqlar istəsə, istər suxar kimi yeyilir bizdə. Qalanın isə ət maşında çəkərək döş kotletimi deyim, başqa bir neçə yemək pişirəndə lazım olur ki, yeməklərdə lazım olur ki, onlarda istifadə edirəm. Ət maşında çəkib, təbii ki, bankada saxlayıram, yemək pişirəndə əlimin altında hazır olsun deyim. Ondan başqa dolğa pişirəcəm, sonra isə balıq qızardacam ki, bugün əgər çatdıra bilsəm, hamısını çəkəcəm.
sıxarıqlar hazırdır. İndi ikinci partiyanı qoydum. Çörək çox ödədənə bir dəfə yarımsını qurda bilmədim. Bunu indi uşaqlar yediklərin yiyəcək, yemədiklərin boş bir vaxtımda ət maşında. İstəsəniz blenderdə də çəkə bilərsiniz. Amma mən blenderim yaxşı işləmədiyi üçün ət maşında üyüdəcəm ki, yenə dediyim kimi yeməklərdə mənə lazım olur ki, qızartmada ən çox toyuğumu qızardım, toyuq döşü, kotletimi qızardım deyim. Üstünə çəkəndə, yəni üstünə bu kotleti bulayıb qızardanda daha ləzzətli xırt-xırtlı olur. Doğa da bişir artıq hazırda. İndi növbə gəldi, çatdı balığa. Balığa pişirməliyəm. Balığı isə adi qaydada olaraq, yəni əlavə bir şey etmədən sadəcə duzlayıb, istotlayıb, una bulayıb qızardacam ki, üstünə sumaq və soğan əlavə eləyəcəm.